Gerçekten yani bugün ben desem ki siz milli kamandanın ağırlığı, milli kamandanın bugünkü durumu, üret sandığı, sen çıkar üret sandığı, üzgün çıkmak. Ve biz üzeri açıp açmamalı yok, biz onun çıkış yolunu seçmeliyiz. Ne etmeliyiz? Üret sandığı. Ve herkes bilen de bilmeyen de talep edir AK Partilerle, devletlerle ki komanda niye gelirdi, baş mekçi niye gelirdi? Baş mekçi oyuncuları aldı içmeli. Gelip bazen ağızlıyor ki. Demeli bizim hamımız kimden talep edemeliyiz? Kulüplerimizden. Klub rehberleri de kulübün sponsorları da, kulübün rehberinden, kulübün baş məşqçisindən kulübün çempionluğunu tələb eləməlidir. Kulübün oyuncu yetirməni tələb eləməlidir eyni vaxtı. Yəni, uşaq futbolu inkişaf eləməlidir ki, 19 yaşa qədər futbolçularımız gəlir, 17 yaşa qədər, ondan sonra baxırsınız ki, bu hərbi xidmətlə bağlı oyuncular yetirir. Veyahut bu hansısa bir maniyelerden kişiye bilmirlər veyahut kişilik devri olur futbolcularda bitiririk. Bunun çıkışı yok tapmalıyız. O futbolcuları bitirmemeliyiz. Bir ara komandaların sayı normal idi. Yarattık əvəz edici heyət, birinci divizyon. Ama bugün bazı özlerinin futbol kralı bilenler, ne bileyim, futbolu çok bilen insanlar kimi təqdim elədi bəzi yoldaşlar birinci divizyondan əvəziyyəti birləşdirdiler. Ama bu birləşməməliydi. Bu əksinə komandalara mane oldu. Keçən il Premier Liqaya əvəziyyətə buraxmadı komandanı, bu il xarş edək yox, biz əzət çəkdik. Bir şey hatırladım sizə. 4-5 il bundan öncə əvvəlki Inter komandası UEFA tərəfindən cəzalandı 2 il yəni 4 transfer vaxtı istifadə edə bilmədi oyunculardan və həmin ərəfədə Inter komandası UEFA qəsirə qazandı kimlərlə? Əvəz edici heyətdə oynayan futbolçuların sayəsində düzdür mü? Yalnızca da gəlir ən azından qəsirə qazandı mı? Kazandı. Etap da keçdi. Yani belə götürək. 4 il bu komanda transfer etmədən oyuncu almadan UEFA bəsirə kazandısa da demək gör bu əvəzici heyətin uşaq futbolunun bu komandaya nə də dəstək oldu. Yani hansı komandamızın uşaq futbolunda əvəzici heyətində ürəyin istəyən futbolçular yetərincə var. Sayı demirəm, mən keyfiyyəti deyirəm. Bak problem budur. Problem budur ki, uşaq futboluna komandalarımızda bir o qədər önəm verilmir. Problem budur. Bəzi məşqçilərimiz deyir ki, limit təşkil edilsin, limit ləğv olsun. Qardaş, bəs milli də kim oynasın? Yaxşı, İraq yetə bütün əzərbləri. Bəs milli də kim oynasın? Mən razıyam. Yeni futbolçularda arxançılar yaranır. Günahkar kimdir? Valideyn. Əgər uşağın tərbiyəsi pozulsa bu valideyn günahkarıdır. Əgər futbolçu özünü yaxşı aparmışsa, oynamışsa, günahkar kimdir? Məhsul klub rəhbəri. Tələb eləmişsən deməli. Demək, fan düz qurmuşsan, demək, qafı düz qurmuşsan. Və yaxud nəzərdən düz eləmişsən. Biz sevinirik ki, hansısa komandaya bir oyuncu gəldi, ha, bu yaxşı oyuncudur. Məsələ, o Qarabağın tezə bir hücumçu alıbdı, hansı ki nəfsinin qapısında iki qol vurdu. İbrahim'a. Mən ona Bilal deyirəm. O Peyğəmbərin kimisində bir əzəm deyən var ilk defa, Bilal, onu oxşadıram. Yəni, mən Bilal qoymuşam onun adını, öz aləmimdə, özüm üçün. İndi baxırsan ki, hamı çıxıb stadiondan, baxırsan ki, ondan danışırlar.
Yerli oyuncu danışan yoktu. Yerli oyuncularımız elə bir şey, ahirinci futbola sonra Sadık Hoca da oldu da. Yani ondan sonra futbol təkinlən olmuyor da. Elə onunla getdi futbol, futbolsu, yerli futbolçularımız. Demirəm, indi var, bir iki dəfə üçün ver. Yani o olanlar inciməsənlər. Hörmətim də var hamısına. Amma əvvəlki saygıda yoxdur. Niyə? Bu günahkar affa rəhbərliyidir. Veya mənəm günahkar. Qardaş, klubdan tələb eləməliyik. Klubdan tələb olunmalıdır. Bir təkrar edirəm. Inter komandasını 4 il, 4 dəfə, yəni 2 il transfer vaxtı istifadə edə bilmədiyi anda öz uşaq futbolu müdafiə elədi. Qutardı, o vəziyyətdən çıxartdı. Bu günləri bu 8 komandanın hansında o imkan var? Heç birində yox. Hamı başlayır, AFFA getdi, PFL-ə getdi, baş mərkəzə getdi. Baş mərkəzi hara tapmalı futbolçu? Özünə getməli deyil ki. Biz yetişdirməliyik, o boyda futbolçu verməliyik ki, əzə çəkməli ki, mən bunu da seçilməliyik. Amma indi yazıq, kim var hamısını çağırır?